Tovuz rayonundakı bu insan izdihamı da qələbənin qeyd olunması münasibəti ilə idi. Şəhərin Qəhrəmanlar Parkına toplaşan rayon rəhbərliyi, ziyalılar və ictimaiyyət nümayəndələri bir araya gələrək 1941-45-ci illər İkinci Dünya Müharibəsinin xatirə abidə kompleksi önünə gül dəstələri düzüblər. Daha sonra qələbə gününü qeyd edən veteranlar üçün süfrə açılıb. Onlar müharibədə göstərdikləri şücaətlərini, qəhrəmanlıqlarına, həmçinin qayğılarını Tovuz rayon icra hakimiyyətinin başçısı Tofiq Zeynalov və digər rəsmilərlə bölüşüblər. Vətəni qorumaq üçün digər millətlər kimi Azərbaycan xalqı da bu müharibədə fəal iştirak elədi və neçə-neçə adamlar Sovet İttifaqı qəhrəmanı adını aldılar. O cümlədən bizim rayonda 3 nəfər Sovet İttifaqı qəhrəmanına layiq görüldülər. Tavuzlar həmişə, həm müharibə dövründə, o dövrdə, həm də indi, həmişə vətən uğrunda vuruşan, çalışan, vətənpərvər insanlar olmuşlar. Tovuzlu müharibə veteranları vaxtı ilə göstərdikləri şücaətlərdən indi ürək dolusu danışırlar. Mən 43-də Leningrad frontuna çıxmışam. Mən artilleriyada olmuşam. Biz yaxşı qulluq elədik, mənim yanımda müsürman olmadığına görə... Onlar Alman faşisti üzərindəki qələbələrini fərəhlə xatırlasalar da, onlar üçün bu hələ son deyil. Çünki əsas milli savaşımız qabaqdadır. İndi mənim arzum odur ki, Qarabağda soldatların köməyi ilə, Allah mən onu arz edirəm, 91 yaşım var. Mən istəyirəm ki, o torpağı alınmış vaxtı dünyanı dəyişəm. Allahdan mən onu arz edirəm. Əgər vuruşmaq lazım olsa, mən 90 yaşında silah götürüb onlara vurmağa, vuruşmağa hazıram. Nə qədər ki, uşağından tutmuş böyüyünə dək vətən sevgisi tükənməyəcək, o zaman əmin ola bilərik ki, dövrümüzün şanlı qələbəsi heç də uzaqda deyil. Amir İsmail qızı, Orxan Musoğlu, TTV Tovuz.